Xoş gördük. Dəyərli dostlar, əziz seçicilər, hörmətli qərargah üzvləri. Biz yenə bir yerdəyik. Çətin, ağır 4 ildən sonra yenidən sizin qarşınızdayıq. Yenidən hamımız bir yerdə bir proses üçün mücadiləyə, bir proses üçün mübarizəyə başlamışıq. 4 il bundan əvvəl də biz beləcə bir seçki marafonuna başlamışdıq. 4 il bundan əvvəl də beləcə yığışmışdıq bir qərargaha və bu ərazinin seçicilərini Azərbaycanda demokratik seçki necə olar? Bir ərazidə demokratik seçki nümunəsi necə formalaşdırılır? Onu sizlərlə birgə bu ərazinin insanlarına göstərə bildik. Bugün də yenidən bir yerdə bu prosesləri davam etdirmək üçün yığışdıq, yola çıxdıq. Bu bir azadlıq yoludur, bu bir Azərbaycan yoludur, bu bir demokratiya yoludur. Bu, insanlarımızın gələcəyinə baxışın yeni mərhələsidir bəlkə. Seçicilərimiz bütün bölgələrin, bütün 125 dairənin seçicilərindən fərqli şəkildə prosesə həvəslə, prosesə ürəklə, inanaraq, ümidlə qoşulduğu bir bölgədir. Sabahdan təbliğat təşviqat mərhələsi başlayır. Bizim 22 günlük bir marafonumuz qarşıdadır. Bizim seçici ilə bizim Xətai rayonunda yaşayan 35 saylı 3-cü seçki dairəsinin seçiciləri ilə ciddi təbliğat aparmağa ehtiyacımız bəlkə də yoxdur. Seçici bizi tanıyır. Biz seçicini tanıyırıq, seçicinin problemləri nədir, onların hamısını bilirik, zaman-zaman onların çoxunu həll etməyə çalışmışıq. 4 illik məsafə bizi ayrı salsa da, xeyli problemlər üst-üstə yığılsa da, amma bilirəm ki, biz onların hamısını edəcəyik. Tez istərimiz nədir? Siz sabah seçici qarşısına, vətəndaşlarımız qarşısına nə ilə çıxacaqsınız? Namizədlər var, alternativlər var. Bu sizin qətiyyən heç birinizi düşündürməməlidir. Heç biriniz ümumiyyətlə bu mövzuya qayıtmamalısınız. Burada yaratmağa çalışırlar bir fon, burada yaratmağa çalışırlar bir fikir ki, 35 saylı Xətai 3-cü seçki dairəsində çox böyük mücadilə gedir, mübarizə gedir. Burada heç bir mübarizə, burada heç bir yarış yoxdur. Heç bir mübarizədən, yarışdan söhbət getmir. Buranın seçiciləri də onların namizədinin kim olduğunu bilir. Namizəd də az qala seçicinin hər birini ad-bad tanıyır. Ona görə də bizlə yarış apara biləsi burada böyük namizədlərimiz və yaxud da namizədlər ordusu yoxdur. Bizim sadəcə seçicini 9 fevralla bağlı məlumatlandırıb onların namizədinin, İqbal Ağazadənin yenidən onların qarşısına, yanına, onların məhəlləsinə gəldiyinə məlumat verib, inandırıb 9-cu günü seçkiyə getməyini təşkil etməkdir. Başqa bir bizim problemimiz yoxdur. Heç bir namizəd barəsində biz qara piyar aparmayacaq, heç bir namizəd barəsində biz heç bir məlumat verməyəcəyik. Bizim üçün hamısı Azərbaycan vətəndaşı kimi dəyərlidirlər, lakin namizəd kimi dairəni düzgün seçməyiblər. Dairə yaxşı seçilməyib onlar üçün. Bu dairənin seçicilərinin spesifik xüsusiyyətlərini də, bu dairənin proseslərə yanaşmasını da, bu dairədə millət vəkili seçici, vətəndaş problemlərinin necə formalaşdığını, hansı ünsiyyətlər qurulduğunun heç birini ümumiyyətlə ağıllarına gətirməyiblər, çünki Azərbaycanın başqa bölgələrində, başqa dairələrində o formalar olmayıb. Elə bilirlər ki, ənənəvi qaydada burada da başqa dairələrdə olduğu kimi olacaq. Biz böyük orduyuq. Bura çox az adam yığılıb, 200-ə yaxın bugün seçki qərargahının əsas iş görəcəyi, həm də biz biraz da qara işini görəcəyi adamlar yığılıb. Bizim təbliğatçılar ordusu böyükdür. Hər binada, hər blokda bizim nümayəndələrimiz var, bizim təbliğatçılarımız var. Hər binanın, hər blokunda bizlə işləyən, bu seçki qərargahının işinə öz əməyini verən adamlar var. O adamlar nə mənim, nə bir başqasının qara qaşına, qara gözünə aşıq olaraq bizlə bu yola çıxmayıb. Onlar hər biri Azərbaycan sevdalısıdır, hər biri demokratiya sevdalısıdır, hər biri güvənli Azərbaycan cəmiyyəti sevdalısıdır. Onlar Milli Məclisdə
o sözü eşitmək istəyirlər ki, o söz bu millətin gələcəyini müəyyən edəcək. O söz bu millətin gələcəyini yaxşı, ümidli, işıqlı bir yerlərə aparıb çıxaracaq. Ona görə hər biri bizlə bir sıradadır. Çünki 15 il mən millət vəkili kimi fəaliyyət göstərmişəm, 20 il isə onlar mənə etimad göstəriblər 4 dəfə. Keçən dəfə mandatımıza, halalımıza haram qatdılar. Bu dəfə baş verən proseslərdə, bizim münasibətdə, seçicinin münasibətdə halalımıza haram əl uzanmasına imkan verməyəcək. Biz buna əminik. Bundan ötürü də yola çıxmışıq. Kimsə bu məsələlərdə qəti şəkildə qarşımızda dura bilməyəcək. Mənim məntəqə, dairə seçki komissiyasının üzvlərinə, bu prosesi əl uzadanlara da ayrıca müraciətim olacaq, ayrıca yerdən yanaşacaq. Amma bu mərhələ bizim üçün fərqli mərhələdir. Bu mərhələ bizim üçün birinci növbədə təbliğat mərhələsidir. Birinci növbədə biz təbliğatımızı aparmalıyıq. O təbliğatı aparmalıyıq ki, yenə deyirəm, böyük üzərimizə iş düşmür. 9 fevralda seçkiyə necə gəlməliyik, neçədə gəlməliyik, hansı məhəllədən təşkilatçı kimdir, hansı binadan təşkilatçı kimdir, hansı blokdan təşkilatçı kimdir. Biz bu istiqamətdə işləyəcəyik. Bizim böyük şəkillər, böyük broşurlar, bukletlər, flyerlər paylamağa da ehtiyacımız yoxdur. Biz onu edəcəyik. Seçicinin yaddaşını sadəcə təzələmək üçün. Amma biz seçiciyə özümüzü təqdim etmək üçün hesab edirəm imza toplama kampaniyasında seçicilərimizin göstərdiyi nümunə bizim üçün yetərlidir. Bizim 1 saat yarımda, 2 saatda topladığımız imzanı 1 həftə, 10 gün, 8 gün, 15 gün seçicilərin arasında gəzdilər. İnqilab İsmailova getdilər, insanlar dedi ki, bizim namizədimiz var. Şıxlinskiyə getdilər, dedilər namizədimiz var. Meymandarova getdilər, dedilər seçimimizi etmişik. Əbilova getdilər, dedilər bizim seçimimiz var. Tusiyə getdilər, dedilər yox, bağışlayın, bizim uzun illər ünsiyyətdə olduğumuz deputatımız var. Zıx yoluna getdilər, Dənizçi küçəsinə getdilər, Zeytun küçəsinə getdilər, Naximova getdilər, eyni mənzərə ilə rastlaşdılar. Hə, Naximovda biraz problemlər çoxdur. Naximov bizim dönəmimizdə belə, mən millət vəkili olduğum dönəmdə belə çox böyük problemlərlə üz-üzə idi. Orada kanalizasiya belə yox idi, orada yollar bərbat vəziyyətdə idi. Gəzdim mən bu namizədliyi yenidən verəndə ərazidə proseslərə bir də baxdım ki, görüm nə var, nə yox. Hamınız bilirsiniz, mən olduğum müddətdə o küçələrdə nə qədər boş yerlər var idi insanların gəzməsi üçün, hərəkət etməsi üçün. Bir dənə boş yer qalmayıb, hamısını satılıb, birində kiçicik bir mağaza, birində kiçicik bir nə, nə, nə düzüblər. Artıq keçidləri belə hamısını yığışdırıblar. 15 il mən sizlə bir yerdə onların hamısını qorudum. Bəlkə çoxlarının mənafeyinə zidd olaraq 2015-də də mənə mani olan ən böyük səbəblərdən biri oldu. Çünki çoxunun paket sənədləri, əlində aldığı paket sənədləri yarımçıq qaldı, tikməyə qoymadıq. Çoxunun imkanları, məsələn, xatirimdədir burada Mehmandarovda aptek tikirdilər, böyük bir ərazidə xatirinizdədirsə imkan vermədik. Qeyri-qanuni cəmatın yerini tuturdu. İnqilab İsmailovda o məşhur bina olayı, Gəncə prospektində eyni dərəcdə, Naximovun da xeyli dərəcdə yollarına, xeyli dərəcdə kanalizasiyasına, suyuna və s. hamısına əl gəzdirmişdik biz. Hökumətdən tələb etmişdik, lazımlı strukturlardan, öz gücümüzə, dostlarımızın gücünə hamısını etmişdik. Zaman keçdikcə, insanlarımızın problemi artdıqca, bəlkə o yerdən seçici səs almağa çalışanlar olacaq, bəlkə o yerdən seçicinin mənafeyini ifadə edən olacaq. Amma bu seçici də 21-ci əsrin seçicisidir. Bu seçici daha bugün edim də, 3 gündən sonra, 5 gündən sonra da gedim, durum haqqın yanında, ağa qara deyənlərin yanında və o seçici də ona mandat versin, getsin, 5 ildən sonra da axtarıb tapa bilməsin. Yox, bizim seçici, Xətai 35-in seçiciləri elə deyil. Onlar nəyi necə edəcəklərini, kimə niyə səs verdiklərini çox yaxşı bilirlər. Mənə ona görə təkcə səs vermirlər ki, mən Abad Məhəllə proyektini Bakı şəhərində ilk dəfə yaradanlardan biri olmuşam. Küçələrdə besetkalar qoyulması, xeyr şəriflərinin yaradılması, küçələrin binaların önlərinin asfaltlanması, binaların zirzəmlərinin sudan çəkilməsi. Buna görə səs vermir. Həm də ona görə səs verdilər ki, o parlamentdə biz haqqı dedik. O parlamentdə biz təkcə Xətainin yox,
Azərbaycanın millət vəkili olduq. Azərbaycan problemlərini qaldırdıq. Hər bir evi narahat edən, hər bir Azərbaycanlının narahat edən, hər bir seçicinin narahat edən problemi zaman-zaman Milli Məclisin tribunasından çəkinmədən, qorxmadan qaldırdıq. Bizim hədəfimiz yenə odur. Çünki biz bir ailə heyətində 35-ci dairənin üzvləriyik. Bu ailəmizin problemidir. Bunu həll etməyə gücümüz çatacaq. Bəs ölkəmizin problemi, bəs dövlətimizin problemi, milli problemlərimiz, milli problemlərdən sosial məsələlərə keçid, onların güvənli bir cəmiyyətdə yaşaması, bəs övladlarımızın gələcəyi, bəs təhsilimiz, bəs itirilmiş Qarabağ torpağı, bütün bunların hamısına münasibəti bir millət vəkili sərgiləməyəcəksə, o bir ərazinin dairəsində, bir ərazinin coğrafiyasında sıxılıb qalacaqsa, kim o parlamentdə, o tribunadan bunları səsləndirəcək? Bizim məhəlli problemləri həll etməyə gücümüz, imkanımız var, ölkə problemini dilə gətirməyə, ölkə probleminin həllini də gərəkilən orqanlardan tələb etməyə cəsarətimiz, mövqeyimiz, aydın xəttimiz var. İnşallah ki, bunları da parlamentdə qoyacaq. Mən bütün təbəqədən olan seçicilərimizə müraciət edirəm. 4 il sizlə bir yerdə olmamağım nə sizi mənə unutturmadı, nə məni sizə unutturmadı. Mən onunla qurur duyuram. Küçəyə çıxıram, bir də görürsünüz təsadüfən buradan hansısa bir yerə keçəndə seçici keçirsə, onun mənə münasibəti məni göylərə qaldırır, dağlara qaldırır. Demək ki, biz yaxşı işləmişik. Demək ki, biz əl-ələ verib münasibəti qura bilmişik. Bugün insanlar üçün ən başlıca şey sevgidir, ünsiyyətdir. İnsanlar üçün ən gözəl şey münasibəti normal formalaşdırmaqdır. Agressiv cəmiyyətimiz var bugün. Problemlərdən dolayı, yanaşmalardan dolayı. Heç kimin sözü heç kimə xoş gəlmir. Heç kim heç kimin sözünü udmur, boğazından keçirtmək istəmir. Amma biz çalışmalıyıq o münasibəti də yumşaldaq. Bizə münasibətdə digər alternativlər, digər namizədlər nə qədər agressiv olsa belə həmişə yumşaq olun. Onları da gülər üzdən qarşılayın. Qoyun seçici ilə təmasa çıxsınlar. Görsün bizim seçici nə deyir. Görsün seçicinin mövqeyi nədir. Mən əminəm ki, seçicinin mövqeyini görəndən sonra ən azı əlini vicdanın üzərinə qoyub geri çəkilə biləcək xeyli namizədlər olacaq. Geri çəkilə biləcək xeyli adamlar olacaq. Çünki reallığı görəcəklər. Biz Azərbaycan sevdalısıyıq. Biz Azərbaycan yolundayıq. Bizə o sevdanı Xətai seçicilər öyrədib. 35-ci dairənin seçiciləri öyrədir. Bu həyatda bir siyasətçi, bu həyatda bir millət vəkili kimi nə qazanmışamsa, bu dairənin seçicilərinə rəğmən qazanmışam. Buradakı insanlara rəğmən qazanmışam. Niyə? Mənə böyük siyasətə bu insanlar mandat verib yola salıb. Bu insanlar mənim bacarığımı, potensialımı, imkanlarımı üzə çıxartmağa mənə şərait yaradıb. Sizlər olmasaydınız, sizlər 2001-ci ilin o şaxtalı yanvar ayında mənə o mandatı verməsəydiniz, mən də mənim kimi mövcud olan 10 milyonun içərisində bəlkə nə qədər desəniz mənim kimi qabiliyyəti, bacarığı olan, millətə xidmət etmək istəyən nə qədər insanlardan birinə çevrilib sadəcə sıraya qarşardım. Məni siz fərqləndirdiniz, məni siz seçdirdiniz. Bugün, 2020-ci ilin 9 fevralında Azərbaycan seçkisinin demokratiyasını da, demokratik nümunəsini də, demokratiyanın və bizim hörmətli qərargah rəhbərimiz Səməd bəyin dediyi kimi azadlıq adasının, Xətai 35 azadlıq adasıdır Azərbaycan üçün, demokratiya üçün, seçki üçün. O azadlıq adasını Azərbaycan seçkisinin damğasına çevirə biləcəksiniz. O damğanı vuracaqsınız. Mən buna əminəm. Sizə arxayınam. Mən sizə güvənib gəlmişəm. Mən sizə güvənməsəydim. Mən seçicilərimə güvənməsəydim, inanmasaydım, mən bura üst tutmazdım. Mənə çox tez-tez sual verirlər. Niyə heç dairəni dəyişmədin? Mən də sual verdim. Heç onlar məni dəyişməyə cəhd etdi mi? Heç onlar məndən vaz keçdi mi? Məndən vaz keçməyən 40 minlik bir ordu varsa, mənim nə haqqım var, mən onlardan vaz keçməyəm. Mən o 40 min insana çox şeyə görə borçluyam. Ən başlıcası. Seçkini bir vərdişə çevirən insanlardır bunlar. Hər bir dairədə qohumunuz, əqrabanız, dostunuz, yaxınlarınız var. Kimin qapısını döysən,
Deyərək ki, nə seçki? Seçki nədir? Seçiblər, seçilən seçilib, seçilməyəndə nə o? 1.35-ci dairədə kimin qapısını döysən, deyəcək, mənim namizədim var, seçkiyə gedəcəm, mövqeyim var, mövqeyimi qoyacam. Bunu biz birgə qazanmışıq, bunu mənə də, bu mübarizəni davam etdirməyə də öyrədən sizlər olmuşsunuz. Haydi bunu bütün Azərbaycana bəlləcəyik. Bu bütün Azərbaycanda belə olacaq. Hər kəs Azərbaycanda demokratik seçkini 35-ci dairədən öyrənəcək. Və biz demokratiya üçün gedirik bu yolu. Demokratiya sadəcə bir söz, bizim hamımızın bərli bəzəkli istifadə etmək, etdiyimiz ifadələr deyil. Bizim balalarımızın gələcəyini Azərbaycanın demokratik olacağı müəyyənləşdirəcək. Hamımız narahatıq. Balalarımızın taliyindən, hamımız narahatıq dövlətimizin taliyindən, hamımız narahatıq insanlarımızın yaşam tərzindən, sosial güvənindən, min dəfələrlə bəlkə çıxışlarımda olub, soyuducu açan qadınımız sabahın, xanımlarımız sabahın yemək pişirməyindən, balası məktəbə gedəndə geyimindən, universitetə gedəndə, ali məktəbə daxil olanda sabahki iş yerindən, əskərliyə gedən onun sağ-salamat qayıtmasından, qocalarımız təqaüdünün öz yaşamına çatıb çatmayacağından, hər şeyindən narahatdır. Bu narahatçılığa son qoymağın bircə yolu var. Bu xalqın, bu millətin, bu seçicinin, bu vətəndaşın istəyi ilə bir hakimiyyət formalaşdırmaq. Bugün onun bir qoludur, Milli Məclis. Biz oradan yola çıxmışıq. Oradan bu yolu davam etdiririk. Ümid Partiyası onun sədri olaraq da, sizin millət vəkiliniz olaraq da hər zaman bu mövqədə olmuşam, bu yolda olmuşam. Partiyamızda şəxsim də sizin xidmətinizə gəlmişəm. Mənim bu ərazidə çağırılan yerə getmədiyim zaman olmayıb. Bir seçici, bir küçə, bir insan deyə bilməz ki, onun telefonu mənim evimdə olmayıb. Bugün də sizə təbliğat materialları veriləcək ki, siz binalarda, ərazilərdə yayasınız. Onların hər birində mənim mobil telefonum var. O telefonum ki, 2000-ci ildə huzurunuza gələndə o telefon elə həmin bukletin aşağısında yazılmışdı. Heç dəyişmədi. Nə dostlarımızı, nə dairəmizi, nə seçicimizi, nə vətənimizi, hətta telefonumuzu belə dəyişmədik. Dəyişmədik. Mən ona görə dəyişmirəm ki, siz məni dəyişmədiniz. Mənə bir gün yox desəydiniz, mən hiss etsəydim ki, o qutudan mən çıxmıram, mən hiss etsəydim ki, bu seçici mənə etimad göstərmir, hiss etsəydim ki, Nəsrəddin Tusi küçəsi, General Şıxlinski, General Mehmandarov, Naximov, İnqilab İsmailov, Gəncə Prospekti, Əbilov qəsəbəsi, Zıq yolu, Dənizçi küçəsi, Zeytun küçəsi, bu küçələr bir gün birinin qapısına gedəndə çoxluq sifətini turşulacaqsa, mənə qəbul etmək istəməyəcəksə, hamıya minnətdar olub çıxıb gedəcəm. Yox, mənə sevgi varsa, mənim sevdiyimdən 10 dəfə artıq məni sevirsə hər biri, mənim o sevgini ayaqlar altına atmağa, o sevginin dalınca Azərbaycan üçün döyüşməyə, sona qədər getməməyə mənəvə haqqım yoxdur. Mənim borcum var, vəfa borcum var, o vəfa borcum yerinə getirəcəm. Biz qazanacaq. Və əslində qazanmışıq. Biz qazanmışıq. Qazancımızı 9 fevralda təsdiqləyəcəyik. Seçicilərimiz buna inanır. Seçicilərimiz buray hər biriniz İndiyə qədər ki müddətdə, qərariyyə kimi fəaliyyət göstərəndə gəliblər, mövqələrini ifadə ediblər, təbliğat dönəmi olmadığına görə biz bunlardan istifadə etməmişik. Amma bunların hamısını biz bu 22 gündə bir daha bizi sevənlərə də, sevməyənlərə də göstərəcəyik. Bizi sevməyən də çoxdur. Ərazidə yox, kənarda. Amma biz bizi sevməyənlərə də sevirik. Biz bizi sevməyənlərə də sevginin nə olduğunu göstərəcəyik. Niyə? Çünki övladlarımız da bəzən görürsünüz ki, biraz istədiyimiz kimi olmur. Təhsildə, təlimdə, tərbiyədə hətta cinayətkar övladımız olur. Biz onlara doğru dürüst babalıq etməyi bacarmalıyıq. Bağrımıza basıb onlara da sevginin nə olduğunu öyrədəcəyik. Haqqımızda nə deməklərindən asılı olmayaraq, haqqımızda nə seçiciyə çatdırmaq istədiklərindən asılı olmayaraq. Eşidirəm bugün ara sıra bəziləri təbliğat materiallarında deyirlər ki, ümumiyyətlə unudulmuş bölgə, burada seçici millətvəkili münasibəti olmuyub, burada seçici millətvəkili münasibəti qurulmuyub, yeni bir dönəm başlayır.
Azərbaycana seçici millət vəkili nümunəsini 35-ci dairə verib dostlar, bunu kimsə unutmasın. Kimsə, hansınızın məhrənizdə çay içməmişəm, hansınızla gecə İnqilab İsmailovda səhərə qədər bir çörəyi bölməmişik, məhrələrdə nərdə oynamamışıq bəlkə. Hamısı bu bizim keçdiyimiz, yaşadığımız, o bizim səmimiyyətin nümunəsidir. Biz onların hamısını cəmiyyətə bir daha çatdıracaq ki, 35-ci dairədə həmişə bu münasibətlər ən yüksək səviyyədə olub və bundan sonra da davam edəcək. Mən zamanınızı çox almaq istəmirəm, çox yormaq istəmirəm sizi. Gecə 12-də bizim rəsmi təbliğata start veriləcək. Gənclərimizin görəcəyi 12-dən sonra işlər var. Sabah saat 8-dən sonra isə, səhər 8-dən sonra isə seçki qərargahının ayrı-ayrı dairələr, binalar, bloklar üzrə təhkim olunmuş nümayəndələri artıq proses aparacaq. Mən bu yolda sizin güvəninizə, etibarınıza, inamınıza, gücünüzə arxayınam. Sizsiniz bu yolda mənə dəstək verən, məni bu yola ümidləndirən. Var mısınız bu yolda? Eşq olsun hamınıza. Eşq olsun. Mən də sona qədər bu millət üçün, bu xalq üçün, bu dövlət üçün və ən başıncası Xətai seçicilər üçün varam, sona qədər sizinləyəm. Səsimizi qoruyub mandatımızı alana qədər. Eşq olsun sizlərə. Təşəkkür edirəm. Buyur Səməd bəy. Əhatəli çıxışından sonra söz söyləmək biraz çətindir, amma biz qərargah olaraq qarşımıza duran məsələlər barədə də istərdim ki, bir balaca söhbət edək. Amma təbii ki, İqbal Ağazadənin söhbətinin axırıncı hissəsindən mən bir balaca davam eləmək istəyirəm. Dostlar bilir, mən həmişə demişəm, deməyimə də əsasım olub. 2005-ci ildən bu dairədə İqbal Ağazadə ilə bərabər yürümüşük. Bütün seçki dönəmlərində birgə fəaliyyət göstərmişik. Və burada Azərbaycanda yeganə dairələrdəndir ki, burada seçici var. Ayaqda olan seçici var. Mənim düşüncələrimə görə, buradakı seçicilər tək Xətainin problemləri ilə məşğul olmur. Azərbaycanda demokratiyanın möhkəmlənməsi, Azərbaycanda bir demokratiya nümunəsi yaratmaq yolunda da ciddi işlər görür. Necə ki, İqbal Ağazadə Azərbaycan parlamentində demokratik millət vəkili necə olur onun nümunəsini yaradıb, o cümlədən də bu seçicilər, burada olan seçicilər də Azərbaycanda demokratik seçki günü keçirməyin bütün yolların ən parlaq şəkildə Azərbaycan xalqına nümayiş elətdirib. Biz həmişə bu seçici səsinə arxain olub bura gəlmişik. Hansısa bağlı qapılarda, haradansa dəvətnamə alaraq, kimlərinsə qoltuğuna qısılaraq bu seçkiyə qatılmamışıq. Bugün də biz burada olan seçicilərin yekdil rəyinə, inamına, sevgisinə arxalanıb gəlmişik. Ona görə biz ürəkliyik. Bizim burada bu dairənin, deməli bizim burada qərargahımızın yalnız qələbə üçün çalışması var. Bizim alternativimiz yoxdur. Biz lateriya almırıq ki, desinlər ki, get bəxtini bir desinlər. Burada yalnız qələbə, qələbə, qələbə. Biz bura gəlmişik ki, bu dairədən qələbə çalaq, İqbal Ağazadəni yenidən o parlamentə göndərək, ona görə göndərək ki, ona görə göndərək ki, burada dairənin problemləri ilə yanaşı Azərbaycan problemlərini dilə gətirən bir millət vəkilinə sahib olaq. Nə qədər orada bizim hər birimiz bilirik, illərlə izləyirik siyasi proseslərdəyik. 30 il deputat olan adamlar var ki, ağzını açıb danışmıyor ki, görək bu danışa bilir, ümumiyyətlə danışmır, laldır. Amma hər birimiz onu ciddi şəkildə bilirik ki, dəqiq şəkildə bilirik ki, İqbal Ağazadə elə bir parlamentin icrası olmuyor ki, Azərbaycanın problemlərini dilə gətirməsin. Elə bir insanlar haqqı əzilən, haqqı uğurlanan insanlar olmuyor ki, hətta İqbal Ağazadənin münasibətinin ona necə olmasından, onun İqbal Ağazadəyə münasibətinin necə olmasından asıl olmayaraq, İqbal Ağazadə onu müdafiə etməsin. Və nədən belə bir şəxsin, belə bir şəxsiyyətin, belə siyasi liderin parlamentdə olmasına biz çalışmayaq, nail olmayaq. Mən bəzən deyirəm, mən çox istərdim, məmnun olaram ki, mənim seçici olduğum dairədən İqbal Ağazadə kimi bir deputatımız olsun, millət vəkili olsun. Və valla mən həsəd aparam 35 sayılı dairənin seçicilərdə ki, onların belə bir millət vəkili var. Eşq olsun İqbal Ağazadəyə. İman edirəm ki, 9-u fevralda birlikdə hamımız, bütün seçicilər, qərargah üzvləri birlikdə burada bir
demokratiya təntənəsi yaradacaq. Azərbaycanda demokrati seçki necə olar, onun bir nümunəsini yaradacaq. Eşq olsun sizlərə. Mən istərdim ki, qruplarda, qərargahlarda işləyən insanlarımız da sonra bu yığıncaqlardan sonra oturur bir müəyyən detallı şəkildə söhbətlər apararıq. Amma təbii ki, İqbal Azadəm burada bu məqamda bir söz olacaqsa, sizə tapşırıq olacaq desin. Mən hamının qrup-qrup, ayrı-ayrı dönəmlərdə danışmışıq, hamı ilə öz mövqeyimizi ifadə etmişik, bilirik nə edəcək, təzə heç bir şey yoxdur. Bu sadəcə hamımızın bir daha sabaha hazır olmağımızın nümunəsidir. Sabaha hazırıq. Biz 17 yanvar seçki marafonunun təbliğat təşviqat döneminin başlamasına hazırıq. Biz 9 fevral qələbəyə hazırıq. Bu əslində bir mesaj idi. Gəlsin. Yalnız orada olacaq. Qrup rəhbərləri, binalarda işləyən qrup rəhbərləri qalsın. Hamınıza gəldiyiniz üçün təşəkkür. Sabahdan hər birimiz yerimizdə işləyəcəyik. Ayağınızda sağlıq. Var olun. Sağ olun. Minnətdaram. Sabah inşallah yeni dönəmimiz başlayır. Hamınıza sağ olun. Sağ olun. Thank you.